Xalq artisti Əli Baba Məmmədov ötən ilin fevralında dünyasını dəyişdi və Fəxri Xiyabanda torpağa tapşırılıb. Üzərindən bir ildən çox vaxt geçib, amma sənətkarın məzarının üstü hələ də götürülməyib. Xəzər televiziyası məsələyə xalq artistinin ailəsi və aidiyyatı qurumlarla aydınlıq gətirməyə çalışıb. Xalq artistinin qızı Rəqsanə Məmmədli deyir ki, atasının qəbir daşının hazırlanması üçün dövlət tərəfindən 16 min manat pul ayrılıb. Bakı şəhər əhaliyə vətəndaşlıq xidməti Tresti də bu eskizi hazırlayaraq onlara göstərib, lakin ailə ilə Trest ortaq məxrəcə gələ bilməyib. Hazırki vəziyyət xalq artistinin qızını çox narahat edir. Hətta son olaraq martın 29-u atası Əli Baba Məmmədovla bağlı Beynəlxalq Muğam Mərkəzində təşkil olunan xatirə gecəsinə getməkdən imtina edib. Bakı şəhər əhaliyə vətəndaşlıq xidməti Trestindən bildirildi ki, bunun üçün Trestdə 16 min manat pul ayrılıb. Sənətkarın ailəsinə məlumat verilib, lakin ailə ödənilən məbləğlə razılaşmayıb. Qurumun məlumatına görə həmin vəsait digər məzar daşlarına da şamil olunur. Yəni, bu məsələdə heç bir ayrı seçicilikdən söhbət gedə bilməz. Əli Baba Məmmədovun qızı Rəqsanə Məmmədli razılaşdığı təqdirdə həmin məzar daşının qoyulması dərhal təmin olunacaq.